Azərbaycanlı yanğın söndürənlərin fədakarlığı qardaş Türkiyədə yüksək qiymətləndirilib. Onlar yanğın söndürənlərimizin ana vətənlərindəki kimi çalışdıqlarını xüsusi qeyd ediblər və buna görə də təşəkkürlərini bildiriblər. Meşe yangınları ile mübarizədə ən önəmli dəstək qardaş ölkə Azərbaycandan gəldi. Türkiyənin Kənd Təsərrüfatı və Meşə Naziri Bəkir Pakitəmirli Muğla'da keçirilən koordinasiya toplantısından sonra verdiyi açıqlamada Azərbaycanlı yangın söndürənlərin meşe yangınlarının söndürülməsində fəal iştirakını xüsusi qeyd edib. Nazir çətin günlərində qardaşlarına köməyə gələn, onlarla tək ürək olan Azərbaycanlı qrupa göstərdikləri fədakarlığa görə təşəkkürünü bildirib. Ben bu arkadaşların azmini, şevkini gözlerin içerisinde de gördüm. Hangi görev için görevlendirmeye kalksak dediler ki biz buraya oturmaya gelmedik. Biz size yardım etmeye geldik. Bu anlamda ben tüm Azerbaycanlı kardeşlerime teşekkür ediyorum. Onları burada görmekten dolayı şad olduk, memnun olduk. Türkiyənin Nəqliyyat və İnfrastruktur Naziri Adil Qara İsmailoğlu da Azərbaycanlı yanğın söndürənlərə minnətdarlığını ifadə edərək deyib ki, çətin günlərimizdə qardaş Azərbaycanı yanımızda görmək bizə çox böyük ruh verdi. Bu süreçte dost, kardeş Azərbaycanı yanımızda görmemiz, onlarla birlikte olmamız, bizler hem moral motivasyon açısından hem de bu yangınla mücadelede bize çok büyük bir destek sağladılar. İki devlet, tek millet olan Azerbaycan ve Türkiye kardeşliğinin burada da çok büyük bir örneğini gördük. Fövqəladə Hallar Nazirinin müavini Etibar Mirzəyev isə Türkiyənin bütün şəhərləri ve rayonlarında Azerbaycanlı yangın söndürənlərə gözəl münasibətin olduğunu bildirib. Biz həmişə Türk kardeşlerinin, Türk milletinin yanındayıq, yanında olacaq. Siz gördünüz ki, bu həm nazirlər, həm adi çiftçilər, kənddə yaşayan insanlar, sadə insanlar sizi necə sıcaq münasibətlə qarşılayırlar. Qeyd edək ki, 14 gün davam edən yanğınlar Türkiyə tarixində ən güclü meşə yanğınlarından hesab olunur. Hazırda bir yanğından başqa bütün yanğın ocaqları nəzarətə götürülüb.